Hoş gördü hürmetli tamaşaçılar. Yeni Braining'de iki bastı ve nefirinde İyul ayının final oyunudur. Bizimle olduğuna ve verdiği desteğe göre Heydər Əliyev Fonduna, Azərbaycan Respublikası Təhsil Nazirliyinə, o cümlədən Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə öz təşəkkürümüzü bildiririk. Oyunlarımız bu dəfə də Dövlət Bayrağı Meydanı ərazisindən Crystal Hall'dan yayımlanır. Verilişimizin baş sponsoru bu dəfə də Nardır. Maliyyə sponsorumuz Kapital Bank. Müstəqil hakimlərimiz, baş sponsorumuz olan Nardan Əziz Axundov və Azərbaycan Respublikası Təhsil Nazirliyindən Ayla xanım Həsənova. Xoş gəlmişsiniz. DJ pultu arxasında. Oy, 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 oy. DJ Maxim. Dəstək qrupumuz haqqında da eyni sözləri demək olar, amma mənim sözlərim pis yozula bilər deyənə Flash qrupunu sadəcə alqışlayaq. Proqramın aparıcısı və baş hakimi mən Fatih və başa düşdüyünüz kimi bu günləri kubuk uğrunda yarışacaq sonuncu komandanın adını biləcəyi. Çünki məhz həmin oyunda mart, aprel, may və bugün müəyyən olunacaq iyun ayının çempionları mübarizə aparacaqlar. Onların hədiyəsi Narkobokunun qalibləri, gold nömrələr və 6 aylıq full 29 paketləri əldə edəcəklər. Həmçinin hesabında 3000 manat olan bu plastik kartı da qalib komandaya, kubok sahiblərinə Kapital Bank hədiyə edəcək. Və bugünkü oyunun 4 iştirakçısı məlumdur. Bu, Norm Cement, Nar komandası və Sumqayıtdır. Həmçinin aprel və may ayının çempionu Gölçayda. Gölçay komandası da bu günləri öz çempion statusunu qorumağa çalışacaq. Amma əvvəlcə seçim döyüşləri favorit liqanın ilk sırası ilə necə deyərlər keçəcək. Norm Cement, Nar və Sumqayıt komandalarının kartlarını qatışdırıb müstəqil hakimlərimizə seçim üçün mən uzadıram. Beləliklə, Ayla xanım, birinci seçimi siz edəcəksiniz. Nar, siz gəlirsiniz qırmızı masa arxasına. Bəhram Nəcəfquluzadə, Orxan Cəlilov, Rüfət Abdullah, Rəşad Əliyev, Əkbər Dadaşlı və komandanın kapitanı Nigar İbrahimov qırmızı masa arxasında yer alırlar. Bu komandanın artıq 11-ci mövsümüdür və bu dəfə ayın çempionu adı uğrunda onlar ona görə mübarizə aparırlar ki, kubok uğrunda sonra oynaya bilsinlər. Bəs rəqib kim olacaq? Əziz, siz seçirsiniz. Buyurun. Bu da Sumqayıt komandası. Yaşıl masa arxasına gəlirsiniz. Cəmal Məmmədov, Emil Yusublu, Qorxmaz Aydınlı, Cavid Məmmədov, Elmar Zöhrabov və komandanın kapitanı Səid Canıyev ilk seçim döyüşünün iştirakçıları olacaqlar. Nar Sumqayıta qarşı ilk döyüş 5 xala qədər. Hesab 0-0. Amma ondan öncə redaktorlarımızın nəsə sözü var görürəm. Mikrofon sizdən sizə nəsə demək istəyirsiniz. Buyurun Zaur. Axşamınız xeyir. Axşamınız xeyir. Ötən həftəki oyunumuz bildiyimiz kimi çox gərgin keçdi. Və bu oyunun belə anlarından birində İçəri şəhər komandasının siqaretdən uzaq dur cavablı suala siqaretə dodağın dəyməsin cavabını vermişdim. Aha, bu olmuşdu, bəli. Oyundan sonra, müzakirə apardıqdan sonra komandanın verdiyi cavabın düzgün cavabla eyni məna kəsb etdiyini görərək onun bir dəqiqə düzgün cavab kimi qəbul oluna biləcəyini gördük. Odur ki, gec də olsa komandaya gözaydınlığı vermək istəyirəm. İçəri şəhər klubu indi Nar kubokundan uzaq görünsələr də gələn həftə kubok uğrunda əlverişli şans əldə edəcəklər. Təşəkkür edirəm. Uğurlar, uğurlar. Redaktorlarımıza təşəkkür edirəm. Minnətdaram. İndi Nar və Sumqayıtın müqəddəratı həll olunur. İndi iyun ayının çempionluğunun müqəddəratı həll olunur. Və gəlin görək, iyun ayının çempionu kim olacaq? 19-cu əsrin sonlarında Fransa parlamentinin iclaslarından biri 20-dən çox duelə çağırışla nəticələndi. Bəs bu iclasda nəyin qadağası haqqında qanun qəbul etmək istəyirdilər? Vaxt. Nar düymədə birincidir. İlk saniyədə kim cavab verir? Bu suala Rəşad Əliyev cavab verəcək. Buyursun. Məhz həmin duellərin qadağası haqqında müzakirə gedirdi. Doğrudur. 19-cu əsrin sonunda Fransada duelləri qadağan etmək istəyirdilər. Parlamentdə duel tərəfdarları da var idilər və qızğın müzakirələr duel tərəfdarlarının əleyhdarlarını
duelə çağırması ilə nəticələndi. Hesab 1-0. İlk xal narda, növbəti sual yenə bir xal dəyərində. Rəsul Rıza bir şeirində "Bəs sənsiz kör qızların taleyi necə olacaq?" deyirdi. Bəs bu şeir hansı məşhur insana əsər olunmuşdu? Vaxt. Sumqayıt. Emil Yusufulu cavab verəcək. Buyursun. Bu Charlie Chaplin əsəri olunub. Rəsul Rıza ən sevdiyim şairdir ona görə. Bunu bilirəm. Bir düz deyir. Böyük şəhərin işıqları filmində Charlie Chaplin yaratdığı obraz kör qıza yardım edir və Emilin ən sevdiyi şair onun köməyinə gəlir. Növbəti sual yenə bir xal dəyərində. Anjan Beman şeirdə sözün bir sətirə yerləşməyib, hecalara bölünərək digər sətirə keçməsidir. Amerikan şairi Cody Walker yazırdı ki, kişi və qadın arasında kişini seçəcək, çünki qadın üçün Anjan Beman lazımdır. Söhbət hansı kişi və qadından gedir? Vaxt. Buyurun, Sumqay. Cəmal. Adəm və Həvva. Xeyr. Siz ilk saniyədə səhv cavab verirsiniz. Qalan vaxt narındır. Maza fraza o da eyni. Ay, siz təkif konkretnə lüzisi para da var. Yəsni para. Mən fransızlardan. Mən Да, хорошо. Что ещё? Давайте. Где ещё можно разделить? Какая пара, где женское имя длиннее, а мужское короткое? Мистер, миссис. Ромео, Джульетта, не знаю там. Ну, чуть длиннее. Нигер, кимин cavabı xoşunuza gəlir? Mümkündürsə Rüfət Abdullah üçün sualı təkrarlayardınız. Rüfət, Anjan Beman şeirdə sözün bir sətirə yerləşməyib, hecalara bölünərək digər sətirə keçməsidir. Amerikan şairi Cody Walker yazırdı ki, kişi və qadın arasında kişini seçəcək, çünki qadın üçün Anjan Beman lazımdır. Söhbət hansı kişi və qadından gedir? Kişi və qadın sözlərini müvafiq olaraq ingilisindəki analıqlar yazılışı, yəni mən sözü kişidir, bir hecaldır. Çünki orada keçirmək mümkün deyil. Deyil. Qadın sözü woman müvafiq olaraq iki hecaldır. Əgər ingilisində də hər məsələn, ondadır ki, mən elə onu soruşurum ki, hansı mən və hansı woman? Yəni, ümumiyyətlə kişi və ümumiyyətlə qadın. İş ondadır ki, seçəcək və seçim sözləri sizə açar bir sözlər olmalıydı. Bu, Donald Trump və Hillary Clinton haqqında sual idi. Trump sözünə qafiyə tapmaq daha asandı, nəinki Clinton sözünə. Buna görə də şair Trumpa üstünlük verirdi. Sumqayıtın qələbəsini istəyir sizə. Bəs kim istəyir ki, dar qalib gəlsin? Növbəti sual yenə bir xal dəyərində ola bilərdi, amma bu suala cavab tapılmadı deyə iki xallıq sual. Su ilə dolu boşqaba duz əlavə edib, sonra isə ora bir neçə damcı mürəkkəb töksək və bunu səhərə qədər saxlasaq, mürəkkəb boşqabın bir tərəfinə yığılacaq. Qədimdə belə boşqablardan nə məqsədlə istifadə olunurdu? Vaxt. Falstart. Sumqayıt masasında falstart. Qalan vaxt nar üçün 20 saniyə. И немного чернил. Чернил в одну сторону идет. Утром чернила застывать с какой-то стороны. Для чего это делать? Гадание какое-нибудь. Чем чернил, тогда бывали. Не знаю. Он скапливается где-то. Для чего он скапливается? Зәһәрен. Зәһәрен мәйләштерділер, бәлкі ойнан. Зәһәрен. Нигар, ишидірем сізі. Мүмкіндірсә, Рүфәт Абдуллах үшін бұл суалы тәкірлейардыз. Su ilə dolu boşqaba duz əlavə edib, sonra ora bir neçə damcı mürəkkəb töksək, bunu səhərə qədər saxlayanda mürəkkəb boşqabın bir tərəfinə toplanır. Qədimdə belə boşqablardan nə məqsədlə istifadə olunurdu? Bəlkə elə mürəkkəb əldə eləmək üçün, məsələn, müxtəlif canlılar mürəkkəb buraxır suya, o mürəkkəbi toplayıb istifadə eləmək üçün. Xeyr. Cəhətləri təyin etmək üçün. Kompas əvəzi mürəkkəb boşqabın şimalına yığılır və kompasın əqrəbi də həmişə şimalı göstərir. Növbəti sual 3 xal dəyərində. Mən düz başa düşürəm ki, sən müstəqil hakimlərimizin sualların çətinliyi dərəcəsi ilə bağlı şərhi yoxdur, hə? Şərhim yoxdur, qorxumuz var ki, 3 xallıq. Bəli, diskvalifikasiya ola bilər, tam doğrudur. Və diskvalifikasiya olarsa, hər iki komanda zala qayıdacaq. Növbəti sual 3 xal dəyərində. Hansı toponimə ilk dəfə 2-ci əsrdə Ptolemeyin coğrafi təlimnamə əsərində Naxuana şəklində rast gəlinir? Vaxt.
Səyid eşidirəm. Kim cavab verəcək? Cavid Məmmədov. Doğru cavab versə komandanın hesabında ciddi bir sıçrayış edir. Naxçıvan top oynayır. 4-1! Naxçıvan adı Naxçıvanı xatırlatdı və Cavid vaxtında komandanın düyməni zamanında sıxması ilə doğru cavabı verdi. Hesab arasında fərq ciddi böyüdü. Yenə bir sual, yenə bir xal dəyərində. Məşhur Tarzən Meşədi Zeynal deyirdi ki, mən bunu etsəm, hər evdən bir Meşədi Zeynal çıxar. O bu sözlərlə nədən imtina edirdi? Vaxt. Diqqət, ilk saniyədə komanda Nardı cavab verən, buyurun. Əkbər Dadaşlı. Buyursun. Bəlkə o şagirdləri götürmürdü, müəllimlik eləmirdi. Əgər müəllimlik eləsəydi, hamını örgədərdi və onlar da onun kimi tərzanı vardı. Heyif ki, ilk saniyədəki səhv cavabı nar 4-cü nişanı ilə ört-bastır etmək olmur. Siz masadan qalxırsınız. 19 saniyə Sumqayıt üçün. Səyid. Emili Subu üçün zəhmət olmasa təkrarlayın. Əgər Emil indi doğru cavab verərsə, komanda bu döyüşün qalibidir. Məşhur Tarzən Meşədi Zeynal deyirdi ki, mən bunu etsəm, daha hər evdən bir Meşədi Zeynal çıxar ki, o bu sözlərlə nədən imtina edirdi? Bəlkə o qramofona köçürməkdən öz səs yazısını, yəni tarın qeydlərini. Əslində iki versiya var idi, sadəcə bu ağlıma gəldi, indi bunu deyirəm. Konkret cavabınızı deyin. O deyirdi ki, əgər mən bunu eləsəm, yəni hər hansı bir şəkildə öz tarımın musiqisini köçürsəm, qramofon və ya nota, onda hər evdən bir hamı bunu bilər və bundan da... Qramofona yoxsa nota? Olsun, yəni əslində... İfasını yoxsa notları, əsəri, nəyi? Mən sizin cavabınızdan eşit anlamıram. Olsun notlara. Yox. Səhv cavab verdiniz. O, tam dəqiqləşdirim, ifasının vala yazılmasından ehtiyat edirdi. Çünki o vaxtlar Meşədi Zeynala qulaq asmağın yeganə yolu onu evinə dəvət etmək istəyir. Hətta Fuad Musayev də məncə bu cavabın qəbul olunmasına razı deyil. Müstəqil hakimlərimiz nə deyir? Mən bir tərəf qalmaq istəyirəm, çünki nar komandası var masada. Cavabım iki tərəfli qəbul oluna bilər. Ona görə təklif edirəm ki, xanım. Aylıxam, mən vəziyyəti izah edirəm. Mən dəqiqləşdirmə edəndən sonra soruşdum, hansı cavabı seçirsiniz və net bir cavab almamışam. Etiraz etmirsinizsə, biz daha bir sual eşidək. Vəziyyət aydındır, Fatih. Yəni, uşaqların birinci fikri o idi, amma təəssüf edirəm ki, onlar bunu demədilər. Mən sizi anladım. Mən müstəqil hakimliyi təcrübəsi olan daha bir nəfərdən də fikir almaq istəyirəm. Fuad buradadır. Fuad Məhəmməd Musayev. Buyurun, Fuad. Sizin şərhiniz. Siz nə deyirsiniz? Sonra deyirlər ki, Fatih düzələmir. Mən Sumqayıt komandasını başa düşürəm, ancaq sizə dəqiqləşdirici sual verildi. Bir dəqiqə. Siz iki nənə cavab verdiniz. Not, qramofon. Sizə bir dəqiqə üzr istəyirəm, dinləyin məni. Sizə dəqiqləşdirici sual verildi və sizə seçim imkanı verildi. Siz seçimi səhv elədiniz. Burada məncə iki sual ver. Birinci, mən xahiş etmək istəyirəm ki, iki cavab qəbul eləməyin. Yəni ki, ya not bir şeydir. O notu götürüb elə çalmamaq imkanı da var. Yəni ki, nota baxmaq onu qane etmir. Yəni təmin etmir ki, siz eyni keyfiyyətdə musiqi eşidirsiniz. Ancaq qramofon eyni keyfiyyətdə musiqinin eşidilməsidir. Və sizə yenə də imkan verildi. Siz notu seçdiniz. Əgər siz notu seçməmişsinizsə, deyin ki, mən seçməmişəm. Biz də bu sualı sayaq sizə. Sadəcə ilk cavab deyiləndə dəqiqləşdirmək istədik qramofon deyiləndə. Mən də sadəcə nə formada dəqiqləşdirmək bilmədiyim üçün not dedim. Yəni dəqiqləşdirmə nəyə lazım idi onu bilmədim sadəcə. Emil, qramofon söyləyirəm. Mən sizi anladım. Bundan sonra siz hansı məqamda nəyi necə dəqiqləşdirmək lazım olduğunu daha yaxşı biləcəksiniz və bu məqamdan faydalanın. İki versiya səsləndirməyin. Dərhal. Nə cavab? Sizin bu qədər azarkeşiniz var. Heç nədən qorxmalı deyilsiniz. Nar neynəsin bəs? Nar azarkeşləri, səsiniz gəlsin. Növbəti sual iki xal dəyərində. Polyak yazıçısı Jan Parandovski narın səpələnmiş tütünü ərəb, nazi budaq yığınını isə hindlərin nəyi ilə müqayisə edir? Vaxt. Budur, nar fürsətdən yararlanmaq istəyir. Bu suala Orhan Cəlilov cavab verəcək. Yazıları ilə, yazısı ilə.
3-4. Doğrudur. Ərəb və Hind yazılarını yazışı məhz belə görürdüm. Hesab 3-4. Nar hesab arasında fərqi azaldır. Daha bir sual. Yenə bir xal dəyərində. Anarın satirik hekayələrinin qəhrəmanlarının qəribə adları olur. Məsələn, Çığır Bağırıv, Yazı Pozuyev, Qarın Quluyev. Bəs soyadı Maqalov olan personajın adı nə idi? Vaxt. Yenə hesabı bərabərləşdirmək imkanı. Nar. Rəşad Əliyev. Buyursun. Bəlkə Qal. Qal Maqalov. Qal Maqalov. Doğrudan da belədir. 4-4. Breyning nə vaxtdan qalmaqal yeri oldu? Mən onu bilmirəm, hə? Hər verilişdə bir qalmaqal, hər verilişdə bir kəskin müzakirələr. Yenə bir sual, bu dəfə həll edici, bir xallı sual. Yanar ya da Sumqayıt qazanır. Qədimdə ələ xına qoyandan sonra əlləri yarpaqlarla bağlayırdılar və qızlar müəyyən müddət işləyə bilmirdilər. Bəs başqa hansı insanlar haqqında kinayə ilə elə bil əllərinə təzə xına çəkilib ifadəsi deyilir. Vaxt. Buyurun. Nar. Bu sualı Rüfət Abdullah cavab verəcək. Eşidək. Bəlkə tənbəl adamlardır. Əlini ağdan qaraya vurmaq istəmir adamlar üçün. Tənbəl. İnsan işləmək istəmir sanki əllərinə xına çəkilib. Bəli, tənbəl də yəni əl, heç bir əl iş görmür ki, əli batmasın da. Yəni, yəni ki... İşləmir də, tənbəldir. Tənbəldir, 5-4! Nar bu döyüşün qalibidir. Sumqayıt komandası çox heyif ki, bu fürsətdən yararlana bilmir. Və Nar növbəti rəqibini yaşıl masa arxasında qəbul etmək üçün yenidən öz qırmızı masası ətrafında toplanır. Növbəti rəqib isə bəllidir. İyun ayının çempionu adı uğrunda yarışan Norm Sement komandası gəlir. Səbui Göyüşüm, Nurlan Əbdürrahmanov, Elgün Əbdürrahmanov, Ayxan Məmmədli, Elmir Zeynal və komandan kapitanı Sadiq Yusfi öz yerlərini yaşıl masa arxasındadırlar. Bu komandanın 10-cu mövsümüdür və Norm Sement Cənubi Qafqaz və Xəzər regionunda ən iri sement zavodudur. Müəssisənin istehsal gücü ildə 2 milyon ton sement təşkil edir. Müasir texnologiya və Avropa avadanlığı məhsulun yüksək keyfiyyətdə zəmanət verir. Norm Sement. Nara qarşı. Niyar, mən düz anlayıram ki, komandanız sanki yenidən bərpa olunur. Bir neçə ardıcıl mövsümdə komandanız sizin istədiyiniz oyunu oynamırdı. Bəlkə də deyəcəksiniz ki, yox, elə bizi qanə edirdi oyun. Amma indi sanki biraz daha başqa cür oynayırsınız. Bəli, biz tərkibində biraz dəyişiklikləri eləmişik, təzə oyuncuları götürmüşük, cavan oyuncuları Bəhramı nəzərə tuturam. Bəli. Həm də düymədə indi mən özüm məsuliyyət götürürəm. Hələ ki, yarısı alınır, yarısı alınmır. Nə alınmır, onu mənə deyin. Düymələri udmaq. Başqa zəif nöqtələriniz, onları da danışın. Yox, bu sir olaraq qalsın. Mən bilmirəm, rəqibləriniz anlayacaq yoxsa yox, amma yəqin ki, sizin zəif nöqtəniz var. Onu tapsalar, onlar bu döyüşdə qalib gələ biləcəklər. Yox, tapa bilməsələr, Nar yenidən qalib olarsa, iki final döyüşünü Göyçay komandasına qarşı onlar yarışacaq. Beləliklə, iyun ayının çempionu kim olacaq, indi bilinəcək. Onun gövdəsinə mismarı da sən, ya daşla, ya gürzlə, ya çəkiclə çal. Batmaz zərrə qədər ağır zərbədən, əyilib geriyə sıçrayar dərhal. Eşitdiyiniz şeiri Əliağa Kürçaylı nəyə həsr edib? Vaxt. Norm Sement kim cavab verir? Ayxan cavab verəcək. Biz güman edirik ki, bu dəmir ağacıdır. 1-0. İlk saniyədə doğru cavab, bəli, dəmir ağacın gövdəsinə... Belə asanlıqla heç mıx belə çalmaq mümkün deyil. Növbəti sual yenə bir xal dəyərində. Əliağa Kürçaylının bir şeirində müxtəlif ölkələrə səyahət edən personaj bu iki şeyin əmələ gətirdiyini balıqçı toru adlandırır. Söhbət nədən gedir? Vaxt. Norm Sement. Nurlan Abdurrahmanov cavab verəcək. Buyursun. Paralel və meridianlar. Oy, oy, oy! Daha bir doğru cavab, 2-0. Sadiq, mən bu arada sizdən
üzr istəmək istəyirəm, çünki hər dəfə sizi Sadiq Yusifli kimi təqdim edirəm. Əslində isə sizin soyadınız Sadiq Yusifidir, elədirmi? Yusifi, bu hər yerdə çaşqınlığa səbəb olur, ona görə mən sizə yaxınlaşıram. Siz mənə bir şey deyin, bu soyadınızın keçmişi barədə məlumatlısınızmı? Yəni necə oldu ki, soyadınız, ailənizin soyadı Yusifi oldu? Babam və eləcə də ulu babam, yəni onlar Cənubi Azərbaycanlılar və sonradan köçəyiblər Azərbaycana. Norm Sement komandası NAR-a qarşı 2-0 hesabı. Gəlin görək nə olacaq. Norm bu tempi saxlaya biləcəkmi? Növbəti sual 1 xal dəyərindədir. Charles Lindbergh Detroit şəhərində doğulub. Bəs nəyə görə o? Xüsusi olaraq New Yorkdan Parisə uçmaq üçün hazırlanmış təyyarəsini St. Louis şəhərinin şərəfinə adlandırmışdı. Vaxt. NAR ilk saniyədə düyməni sıxıb. Nigar kim cavab verir? Bəhrəm Nəcəbquluzadə. Ola bilsin ki, o həmin o şəhərdə hazırlanıb, St. Louis-də hazırlanıb, ona görə. Xeyr. Komanda sizi itirir, Norm Sement düşünür. Detroit avtomobil paytaxtıdır, New York ola bilər, təyyarə paytaxtıdır, belə bir şey ola bilər. Bəlkə onda aeroport prosto oradaydı, Detroit aeroport. Detroit prosto aeroport yox idi. Detroit aeroport yox idi. St. Louis-dən gəlib, St. Louis-dən başqa New York-dan gəlib. St. Louis-dən gəlib. St. Louis-dən Buyurun, Sadiq. İşidirəm sizi. Elgün üçün mümkünsə sual təkrarlayın, cavab verəcək. Charles Lindbergh Detroit şəhərində doğulub, amma nəyə görə o xüsusi olaraq New Yorkdan Parisə uçmaq üçün hazırlanmış təyyarəsini St. Louis şəhərinin şərəfinə adlandırıb? Ola bilsin ki, o ilk məşqlərini St. Louis-də eləyib, çünki Detroit-də hava limanı yox idi. Ona görə də bu təcrübəsini yığdığı şəhərin şərəfinə öz uçuşuna adlandırıb. Bilirsiniz, bu təyyarənin hazırlanmasına çoxlu pul lazım idi. Və maddi yardımı St. Louis-li biznesmenlər etmişdilər. Odur ki, çoxlu pulunuz olanda bilin ki, investisiyanı yeni texnologiyalara etsəniz, sizin Azərbaycanı əbədiləşdirmək, yəni adını əbədiləşdirmək imkanınız var. Növbəti sual 2 xal dəyərində və NAR-ın hesabı bərabərləşdirə bilər. Kanadalı iş adamı Charles Miller tarixə qeyri-adi vəsiyyəti ilə düşüb. Onun bütün varidatı ölümündən 10 il sonra satılmalı və bu müddət ərzində daha çox uşaq dünyaya gətirəcək qadına verilməli idi. Bu hekayəyə həsr olunmuş sənədli film hansı quşların böyük yarışı adlanır? Vaxt. Norm Sement fail start edir, düymə sıxanı itirir və NAR düşünür. Quşu kukuşkadır. Yox, quşu yox, quşu. Bu lebed. Фильм, где какие-то птицы, где много детей. Может, есть какие-то птицы, где просто много яиц несут? Есть такие, вот что вот не две, а вот прям много. Я хочу лили, я думаю, это Hacı. Bu sualı Orhan Cəlilov cavab verəcək. Komandanın fikrincə bu Hacı Leyləkdir. Yəni uşaqlar elə bil ki, onlar yəni böyüklər uşaqlardır ki, sizi Hacı Leylək gətirdilər. Yəni. Elədir ki, var. Hacı Leyləklərin yarışı. 4-2 sizə bu yarışda başa düşdüyünüz kimi növbəti xal yetir. Üz üstürəm 2-2. Hesab 2-2 oldu. Çünki 2 xal oynanılırdı və hesabı bərabərləşdirə bildiniz. Növbəti sual yenə də 1 xal dəyərində. Hansı xristiyan müqəddəsi öz adını qədim Romada mövcud olan hakim təbəqənin adından götürüb? Vaxt. Buyurun, Norm Sement, eşidirəm. Nurlan cavab versin. St. Patrick. Orada yüksək təbəqə Patrisi var idi, mən bildiyim qədər. Və bu da St. Patrick'dir. Düzdür. 3-2. 3-2. Hesabda irəli çıxır rəqibləriniz. Norm Sement NAR-a qarşı. Daha bir sual, daha bir xal. Scoutlar zombilərə qarşı filminin epizodlarından birində Scoutun həyatını o xilas etdi ki, xanım qəhrəmanlardan biri zombiyə çevrilməzdən az öncə nəyi itirmişdi? Vaxt. Norm Sement, buyurun. Protezini. Yox. Diş protezini. 18 saniyə rəqibləriniz üçün. Его спасло то, что за несколько минут до этого она что-то потеряла. Они на неё набросились, они сначала её избили. Зомби кушают мозги, в теории, да. Скаута меня, скаута тюм баллила. Значок теряли. Буйрон, Нигер, ким cavab verəcək? Mümkündürsə, Əkbər Dadaşlı üçün sualı təkrarlayardınız. Əkbər,
Scoutlar Zombilərə qarşı filminin epizodlarından birində Scoutun həyatını o xilas etdi ki, xanım qəhrəmanlardan biri zombiyə çevrilməzdən az öncə nə itirmişdi? Bəlkə öz güzgüsünü. Yox. Protezini itirmişdi, itirməyini. Digər ki, komandanız dəqiqləşdirmədi hansı protezini. Nə? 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 Deyin, sualınızı verin. Görürəm ki, narazısınız. Buyurun. Üzürüm, Fatih. Yana... Çünki doğru cavab diş protezinidir. Yana... Bunu dəqiqləşdirmək lazım idi. Fatih, üzr istəyirəm. Buyurun. Başqa hansı protez vasitəsilə zərər yetirə, yiyə bilər yəni o? Mən sizə deyim, başqa... misal üçün mənim bir zombi dostum var, onun bir ayağı yoxdur. Yox. Və o ayaq protezi giyinir və lazım gələrsə zombi... yəqin ki, ayağını idarə edib kiməsə zərər yetirə bilər. Axı zombi ağzından istifadə edib yiyir bu qarşındakı qurbanını. Söz yox, bu, dişlərinə... bunun cavabınızda deyəydiniz də, indi niyə deyirsiniz axı? Ehtiyac yoxdur dəqiqləşdirməyə burada, Fatih. Var, mənə elə gəlir ki, var. Müstəqil hakimlərimiz də düşünür, məncə dəqiqləşdirmək olardı. Fatih. Zombi başqa hansı orqandan istifadə edib yiyə bilər yəni qarşılıq bu qurbanını? Ondan başlayaq ki, redaktorlarımızın sözü olmasın. Zombi mövcuddurmu? Əlbəttə sizin beyninizdə hansısa bir obraz yaranıb ki, o dişi ilə dişləyir. Mən başa düşürəm, amma deyin də, niyə demirsiniz? Məncə artıq dəqiqləşdirməyə ehtiyac yox idi bu sualda. Çünki... Bir dəqiqə, artıq... gəlin. Mən fikir oxumağı bacarmıram. Yox, fikir oxumağı yox. Bununla razılaşaq və əgər cavab vermək istəyirsinizsə, bundan öncəki həftələrdəki kimi dəqiq cavablar verin. Növbəti sual 2 xal dəyərindədir. Və indi buna cavab versə, Norm Sement komandası döyüşün qalibidir. Cavab verin, oğlum. Amma dəqiq cavab verin. Almaniyanın ilk qadın fiziki olan Liza Meitner'in elmi yazısı Kosmik Fizikanın Problemləri adlanırdı. Jurnalistlər səhvən bu məqaləni hansı adla dərc etmişdilər? Vaxt. İlk saniyə, Nar, buyurun. Ha, bu suala Orhan Cəlilov cavab verəcək. Cavab versə, komandanız hesabda irəli çıxır. Onlar kosmik əvəzində kosmetik sözünü işlətmişdilər. Kosmetik fizikan problemləri doğrudur, 4-3. Diqqətsiz jurnalistlər məqalənin müəllifinin qadın olduğunu görüb, onun kosmetik haqqında olduğunu düşünmüşlər. Daha bir sual, yenə bir xal dəyərində. Çənələr əsərinin müəllifi Peter Benchley ömrünün sonlarında hansı canlıların qorunmasında aktiv iştirak etmişdi? Vaxt. Bir xal ovunda, çox vacib bir xal ovunda nar komandası ilk saniyədə düymə sıxıb. Bu suala Əkbər Dadaşlı cavab verəcək. O köpək balığı, demək ki, onları qorumaq üçün bir fond açmışdı. Köpək balığı cavab. 5-3 doğrudur. Nar bu döyüşün qalibidir. Nar bu döyüşün qalibidir və başa düşdüyünüz kimi iyun ayının çempionu adı uğrunda Göyçay komandası ilə yenidən görüşüb, yenidən yarışacaq. Nar Göyçaya qarşı. Göyçay komandası, siz birazdan bura yaşıl masa arxasına gələcəksiniz. Amma bu, musiqili time-out-dan sonra olacaq. Bugünləri qonağımız Şöylə Səfər Əliyevadır. Uşaqlıq ayrıldı bizim yollar.
Salam, Brain Ring'ə baxırsınız və verilişimizin ikinci hissəsində iyun ayının çempionu adı uğrunda yarışda ikicə döyüş qalıb. Səbirli olsanız iyun ayının çempionu kimdir biləcəksiniz. Verilişimizin baş sponsoru Nardır və Nar sizə full paketləri ilə çox gözəl fürsətləri yaşadır. Mən konkret bir full paketi haqqında yox, ümumiyyətlə full yazıb, full yəni F-U-L-L bu 4 hərfi yazıb 777-yə göndərməyi tövsiyə edirəm. Full paketlərinin hər biri haqqında məlumat əldə edəcək. Ən əsası isə bu paketlərdə hər növbəti aya, danışmadığınız dəqiqələrin, o cümlədən də megabaytların keçdiyini kəşf edəcəksiniz. Full paketi barədə daha ətraflı dediyim qaydada öyrənilir. Verilişimizin maliyyə sponsoru isə Kapital Bankdır və müştərilərə 3 valyutalı Visa Trio kartlarını təklif edir. Manat, dollar və ya avro hesabınızı, o cümlədən üçünü də birdən, bir kartda, bir PIN kodla idarə edəcək və bütün ölkələrdə, bütün məqamlarda, internet alış-verişlərində, Azərbaycanda hardasa alış-ver edəndə hər dəfə bunun böyük üstünlüklərindən faydalanacaqsınız. Bizim müstəqil hakimlərimiz, baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Vasitələri Şöbəsinin rəhbəri Əziz Axundov və Azərbaycan Respublikası Təhsil Nazirliyinin Məktəbdən Kənar Fəaliyyətin Təşkili Şöbəsinin Uşaq və Gənclərin Yaradıcılığı Sektorunun Müdürü Aylıxan Həsənovadır. Hal-hazırda Qırmızı Masa arxasında NAR əyləşib. Favoritlər Ligasından bu məqama gəlib çatan yeganə komanda iki final döyüşünü Göyçaya qarşı keçirəcək. Göyçay komandası, gəlin. Cavid Məmmədov, Sevda Əmidova, Səmid Hacıyev. İskəndər Süleymanov, Cavidan Acı və komandan kapitanı Surxay Əlizadə öz yerlərini yaşıl masa arxasında alırlar. Bu komandada yerlim yazıb 777-yə yollasaz, bilir ki, bütün Azərbaycana dəqiqəsi bir qəpiyə danışa bilərsiniz. Mən hiss edirəm ki, hər kəs Göyçayı azarkeşlə edir və başa düşürəm nəyə görə. Çünki bu komanda, məhz bu komanda 2 ay dalbadal çempion ola bilir. Aprel, may çempionları. Görəsən, iyunda da çempion ola biləcəklər ya yox. Dostlar, ayın çempionları Nardan gold nömrələr və 3 aylıq full 29 paketləri qazanacaqlar. Narın full paketləri ilə siz əla qiymətə danışıq dəqiqələri və mobil interneti bir paketdə və sərfəli qiymətə əldə edirsiniz. Hətta istifadə etmədiyiniz dəqiqələr, internet qalığı və digər bonuslar belə növbəti aya keçir. Amma bu döyüşdən əvvəl xüsusi NAR 4C nişanında hədiyə olunur. Amma o düymə sıxana ki, o vaxt eşidəndə birinci olsun. Diqqət, vaxt! Göyçay komandası daha bir nişan əldə edir və başa düşdüyünüz kimi 4C nişanı komanda kapitanına falstart edərsə, masada qalmaq imkanı verəcək. Məhz Surxay Əlizadə NAR'ın 4C xidməti qədər sürətli oldu. Nigar, sizsə deyəsən düyməni sıxmağı unutdunuz. Xeyr, mən komanda ilə instruktaj keçirirdim, ona görə düymədən... Hər halı Göyçə komandası bu hədiyəyə görə sizə təşəkkür edir və döyüşə başlaya bilərik. 2 ardıcıl döyüş, 5 xala qədər hesab 0-0, 1 xal oynanılır. Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məmməd Əmin Rəsulzadə Amerikanın Səsi Radiosu vasitəsilə 1951, 1952 və 1953-cü illərdə 3 dəfə Azərbaycan millətinə müraciət etmişdir. 1951-ci illəki çıxışı 26 avqust tarixində olub. Bəs digər iki müraciət hansı gündə edilmişdi? Vaxt. Göyçay komandası, ilk saniyə kim cavab verir? Cavid Ənaziyev. Buyursun. Bu 28 may yubiley, hər il Qadafşinəyə ilə görə AXC-nin yaşına görə növbəsə təbrik edirdi. 28 may. İcazə verin, mən də sizi dövlətimizin 100 yaşı münasibəti ilə təbrik edirəm. Azərbaycan Xalq Cümhuriyyətinin 100-cü il dönümündən keçən bir neçə gündən sonra bu bayramın istisi hələ də qəlblərimizdədir. Bayramın mübarək Azərbaycan. Göyçay NAR-a qarşı hesab açıldı Göyçayın xeyrinə. Qütbçü German Moskvitin Arktikada nəyi psixika üçün ağır sınaqlar adlandırıb? Baxt. NAR, masanızda işıq yanıb, buyurun. Bu suala Əkbər Dadaşlı cavab verəcək. Buyursun. Qütb səhəri və qütb gecəsi. Qütb gecəsində ilk növbədə. Qütb gündüzü daha doğrusu səhəri. Qütb gündüzü, qütb gecəsi. Düzdür, bir-bir. Bir-bir. NAR hesabı bərabərləşdirə bilir. Kim NAR-a azarkeş edir? Səsiniz gəlsin. Bir tək
Yerlim komandasında lacivert və bunun yəqin ki, obyektiv səbəbi var. Bircə qalır Göyçay komandasına zərgəşləri. Diqqət, növbət sual, yerə bir xal dəyərində. Cəlil Məmməd Quluzadə yazır ki, Məhəmməd Ağa Şaxtaxtinski çoxları Rusiya hökumətinin şərq siyasətini yaymaqda günahlandırırdı. Bəs Məhəmməd Ağa hansı qəzetin naşiri idi? Baxdım. Göyçay komandası, düymədə birincisiz. Cavid Məmmədov. Buyursun. Şərq Rus qəzeti. 20-ci əsrdə Azərbaycanın ilk gündəlik qəzeti. Düzdür. 2-1. Çox gərgin mübarizə. Bir xal onlar, bir xal bunları götürür. Yenə bir sual, yenə bir xal. Nəyə görə həkim Əbülfət Təbrizini kiçik həkim adlandırırdılar? Vaxt. Narın masasında işıq yanır. Kim cavab verir, Nigar? Bu suala Orxan Cəlil cavab verəcək. Fikrimizcə o dövrlərdə böyük həkim, ümumiyyətlə yəni Şərqin ən böyük həkimi İbn Sina hesab olunurdu. O onun yanında isə bu kiçik həkim idi. Xeyr. 17 saniyə Göyçay üçün. Buyurun. Səmid Hacıyev. Dəqiq bilmirəm çevrimdə. Hə, dəqiq bilmirəm, amma deyəsən Əbülfət sadəcə tərcümədə kiçik deməkdir. Yox. Əbülfət Təbrizinin kiçik həkim ləqəbi onun boyu ilə bağlı idi. O sadəcə bəstəboy idi, amma həkim kimi ona çatan olmazdı. Növbəti sual iki xal dəyərində. 2016-cı ilin komanda false start edir və nar, belə başa düşürəm ki, düymə sıxanını və kapitanını itirir. Diqqət, tam sakitlik, tam sakitlik. Mane olmayın, komanda müzakirə edəcək. 20 saniyə ancaq sizindir, amma öncə sual. 2016-cı ilin yayında Venesiya çimərliklərindən birinin sahibi turistləri cəlb etmək məqsədi ilə müəyyən parametr 3 mm keçəcəyi təqdirdə kompensasiya ödəcəyini elan etdi. Hansı halda çimərliyin ziyarətçiləri təzminat ala biləcəkdilər? Vaxt. Venesiyada, yox. Bəlkə təzminat verəcəyi. Su quruyur orada. Uşa qaba prədə Venesiya qurumağa başlayır. O qalxsa. 3 metr düşdü aşağı. 3 metr. Bəlkə qalxsa, cavidan. Deyirəm qalxsa. O qədər adam gəldi. O başdı. Qurumağa gedir. Qurumağa gedir. Kompensasiya deməkdir. Ha, ödəmək. Buyurun, Surxay. Fatih, zəhmət olmasa Cavidan Hacıyev üçün təkrarlayın, o cavab verəcək. 2016-cı ilin yayında Venesiya çimərliklərindən birinin sahibi turistləri cəlb etmək məqsədi ilə müəyyən parametr 3 mm keçəcəyi təqdirdə kompensasiya ödəcəyini elan etdi. Hansı halda çimərliyin ziyarətçiləri təzminat ala biləcəkdilər? Olsun ki, 3 mm keçəcəyi, olsun suyun səviyyəsi 3 mm aşağı düşsə. Çünki qlobal istiləşməyə görə. Qlobal istiləşmə ilə bağlı? Yox. Yağış yağacağı təqdirdə, bunu deməliyiniz, 3 mm-dən çox yağış yağacağı təqdirdə şezlonglara verilən pul geri qaytarılacaqdır. Növbəti sual 3 xal dəyərində və əgər Göyçay komandası cavab verərsə, döyüşün qalibidir. Amanların bu 3 xala daha çox ehtiyacı var, çünki onlar hesabda irəli çıxacaqlar. Əliağa Kürçaylı şeirlərinin birində nələri? Tower qəsrini qoruyan əskərlər adlandırır. Baxdım. Göyçay komandası, kim cavab verir ilk saniyə? Cavid Məmmədov. Buyursun. Qarağaları. Bu doğru cavabdır, 5-1. Tower qəsri qarğaları ilə məşhurdur, düz buyurursunuz. Göyçay komandası kapitansız qalan narı məğlub edə bildi. Bəs kapitan yenidən masa arxasına keçirərsə bu alınacaq, ya yox? Mənə maraqlıdır, siz də alınacaq, hörmətli tamaşaçılar, ya yox? Çünki nar indi öz Twitter hesabında müsabiqə elan edib. Həmin müsabiqədə iştirak edin, qazanın və dostlar, elə indi bu fürsətdən yararlanıb bir hədiyəni cibinizə qoyun. Narın Twitter hesabında. Biz isə növbəti döyüşümüzə 0-0 hesabında başlayırıq və başa düşdüyünüz kimi bir xal oynanılır. Əliağa Kürçaylı gecə düşmüş şəhəri təsvir edərkən nələri dörd künc günəşlər adlandırır? Vaxt. Göyçay, buyurun. İskəndər. Komandamızın fikrinə görə bəlkə küçə lampaları. Xeyr. Siz masadan səhv cavaba görə qalxırsınız. 19 saniyə narındır.
Gözlərin pəncərəsi. Stoy ещё 4 угольная, да? Вот. Угольный. Heç nə yoxdur prosta 4 ucaq. Fanalit molenstərlə, yəni kubdur. Buyurun. Orxan Cəlilov versiyasını səsləndirsin. Disin. Həmin o dediyiniz o 4 bucaq evlərin, yəni evdə işıq evdə işıq yanan pəncərələrdir yəni. İşıq bayırdan onlar 4 bucaqlı şey kimi görsənir. Həmin pəncərələrdən görsənir. Tam doğru təsvir etdiniz. 1-0. 1-0. Mən böyük salamımı o evlərə göndərirəm ki, onların indi ancaq evinin işığı yanmır. Həm də televizorda ASTV-yə baxırlar və Breivingi izləyirlər. Biləsiniz, təzə qoşulmuşsa xəbəriniz olsun. Göyçay Nara qarşı oynayır. Bu döyüşün qalibi əgər Göyçay komandası olsa, onlar iyun ayının çempionlarıdırlar. Yox, əgər Nar indi qələbə çalarsa, onda iyun ayının çempionu adından onları daha bir sual ayıracaq. İndi başqa bir sual. Bir xal dəyərində. Bir dəfə döyüşdə boksçu Delamora nokdauna düşdükdən sonra daha aktiv şəkildə döyüşməyə başlamışdı. Bəs bu zaman o kimlə müqayisə olunmuşdu? Vaxt. Göyçay. Zavid Məmmədov. Bu torpaqdan gücavan Antaydı, müşrik qəhrəman Antay. Bunu da bilir, bir-bir. Göyçay komandası. Mən başa düşmək istəyirəm. Surxay. Gəlin səmimi danışaq da. Sizin komandanın gücü nədədir? Sizin düyməni vaxtında sıxmağınızda, yoxsa ki Cavidin suallara cavabları bilməsində? Hər ikisi səbəbdir, həm düymədə, həm də yəni təkcə Cavid yox, yəni ümumi komandanın oyunu alınanda, yəni oyunda alınır. Sizcə mən sizin komandada oynasaydım, bu sizin komandanı gücləndirərdi, yoxsa əksinə? Təbii ki. Mənə belə gəlir ki, ümumiyyətlə Breilingi yəni oynamadan bitirmək olardı. Mən heç bilmədim, siz indi mənə kompliment elədiniz, yoxsa yox? Əlbəttə ki, kompliment. Mikrofona deyin, qoy hamı eşitsin. Baş hakim sizsiz və bütün cavabları bilirsiniz. Siz bizdə oynasınız, bizə qarşı işim oynayın, çünki bütün cavabları biz də biləcəyik. Onda mən vaxtında masadan qalxım. Sonra deyəcəklər ki, növbəti sualın cavabının da, nə bilim, iyini hiss elədiyi və ya nəsə. Əsas bilirsiniz, vaxtında düyməni sıxmaqdır. Hətta mən bu gün köynəyimin üzərindəki şuar da elə bil sizə buna işarə verir. Vaxtında düyməni sıxdınız, cavabı verə biləcəksiniz. Çünki hər iki komanda kifayət qədər güclüdür. Əsərlərindən birinin xanım qəhrəmanı haqqında danışan Herbert Wells xüsusilə qeyd edir ki, o iki səbəbə görə qeyri-adi qadın idi. Birincisi, ov etməyi kişilərdən heç də pis bacarmırdı. İkincisi isə bütün işləri belə edirdi. Belə, yəni necə? Baxt. Nigar. Bu suala Rəşad Əliyev cavab verəcək. İlk saniyə. Ola bilər vaxtında. Yox. Komanda sizi itirir. Göyçay düşünür. Ovla dəqiq vursam, bu işlərdə dəqiq edir. Gücü onda idi, deyil. Qadının neyi var idi, deyil. Kişilərdən işte əskik dedi. Bəlkə saçınla, nə bilim, qolunla. Güclə, yəni gücü ilə. Verdə cavabdan o təkrarlasın. Buyurun, Surxay. Fatih, zəhmət olmasa Cavidan Aziyevçini təkrar edə bilərsiniz, sağ olun. Əsərlərindən birinin xanım qəhrəmanı haqqında danışan Herbert Wells xüsusilə qeyd edir ki, o iki səbəbə görə qeyri-adi qadın idi. Birincisi, ov etməyi kişilərdən heç də pis bacarmırdı. İkincisi isə bütün işləri belə edirdi. Belə, yəni necə? Komanda versiyasını tək edirdi. Yox. Susaraq. Wales xanımların çox danışmaq məhəbbəti barədə zarafat edirdi. Növbəti sual 2 xal dəyərində. 2014-cü ildə Çinin Newbie Esports Club komandası Dota 2 oyunu üzrə həmin ana ən böyük çempionatın qalibi oldu. Və 5 milyon dollardan artıq pul qazandı. Bəs bu komanda ilə həmin il hansı nəşrə düşdü? Vaxt. Göyçək komandası. Samit. Yəcim Forbes. Xeyr. Siz masadan qalxırsınız, 19 saniyə qırmızı masa üçün. Buyurun. Orxan Cəlilov. Orxan, eşidirəm sizi. Guinness-in rekordlar kitabına. Bəs niyə Forbes-a düşmədi, düşünürsünüz? Məncə, Guinness-də, yəni kompüter oyunlarında ən çox qazanan komanda kimi düşüblər. Guinness-də məncə... Forbes-a düşmək üçün 5 milyon azdı. Guinness-in rekordlar kitabının müvafiq bölməsində düşmək üçün isə kifayət qədərdir. 3-1! 3-1! 3-1 və hesabda nar irəli düşür. İndi başa düşdüyünüz kimi, hər şey onların xeyrinədir.
Göyçay komandasında azarkeşlerin dahi sesi gelmiş. Dikkat! George Chalım uzunluğu 73, hündürlüğü ise 4 metre olan nəhəng mozaika yaradıb. Bəs bu mozaika 85 min nədən ibarətdir? Vaxt. Buyurun, ilk saniyə. Bu suala Rüfət Abdulla cavab verəcək. Rüfət ilk saniyədə səhv cavab sizi masadan qaldırır. Buyurun. Yəqin ki, o 74 həmin mozaika kiçik o puzzle hissəciklərindən ibarətdir. Xeyr, elə deyil. Siz masadan qalxırsınız. Göyçay düşünür. Surxay, nə düşünürsünüz? Cavidan acı. Mozaika 85 min nədən ibarətdir Cavidan? Olsun Lego kərpişləri. Siz də yanıldınız. Rubik'in kubu. Mozaika yaratmaq üçün rəngbərəng nəsə lazımdır və başa düşdüyünüz kimi bütün variantlardan ən uyğun gələni Rubik'in kubudur. Növbət sualı 2 xal dəyərində. Göyçay, hesabı bərabərləşdirə bilərsiniz. Nar isə bu döyüşdə qələbə 2 xalını qazana bilər. 2016-cı ilin iyulunda Rusiyada Sberbank bazara xüsusi bir sığorta məhsulu çıxardı. 50 min rubla qədər ödəniş nəzərdə tutan bu sığorta o insanlara aid idi ki, onu ovlayarkən zədə alıblar. Söhbət nəyin ovundan gedir? Vaxt. Göyçay komandası fay start edir və nara 20 saniyə qalır. Buyurun, Nigar, kim cavab verəcək? Əkbər Dadaşlı. Pokemon ovuna. Doğrudur, bəli! Nar final döyüşlərinin hesabını bərabərləşdirə bildi. Göyçay komandası öz yerinə qayıdır. Narın iki oyuncusu masa arxasına və indi bir həll edici sual iyun ayının çempionunun adını müəyyən edəcək. Müstəqil hakimlərimiz kimi azarkeş edir? Aylı xanım, hansı komandanın oyununu xüsusilə bəyəndiniz? Hər komanda bir dəfə qalib gəlib. Bəlkə biraz egoistcə çıxa bilər, amma mən öz adını çıxartdığım komandanı dəstəkləyirəm. Hansına çıxarmışdım, indi yadımdan çıxıb. Bir dəqiqə. Hansı ki, hazırda qalibdir. Yəni nar. Bəli. Anladım. Əziz, sizə də bu sualı verməyə ehtiyac varmı? Var əslində, Göyçayın ardından söhbət gedir də. Əzizə də söz çatdırmaq olmur. Sizə hər dəfə mən düşünürəm ki, indi söz çatdıracaq, alınmır. Çox sağ olun. Otururam burada, öyrənirəm. Çox sağ olun, minnətdaram. Nar Göyçay qarşı bir sual hər şeyi həll edəcək və o sualı mən verməyə hazıram. Və siz komandanızı azarkeşli etməyə hazırsınızmı? Göyçay deyirsiniz. Görək. Diqqət. Hər şeyi həll edən sual. Hamburg Universitetinin professorları belə bir təcrübə keçiriblər. Onlar kompüterdə düzəldilmiş cinsi bəlli olmayan insanların şəkillərini digər insanlara göstəriblər. Yəni, şəkilə baxanda başa düşmürsən. Kişi şəklidir, yoxsa qadın şəkli. Bəzi şəkillərə göz yaşları əlavə olunub. Bəs bu təcrübədə alimlər hansı gözlənilməz qənaətə gəliblər? Vaxt. Nar, masanızda işıq yanırsa cavabınız hazırdır. Kim cavab verəcək? Bu suala Rüfət Abdulla cavab verəcək. Əgər doğru cavab verərsə, Rüfət komandanızı iyun ayının çempionu edirsiniz və Nar kubok uğrunda deməli siz də yarışacaqsınız. Cavabınız? Belə bir qənaətə gələ bilər ki, ağlayanlara respondentlər qadın deyir. Yəni fikirləşirlər ki, kişi ağlamaz, ağlayırsa qadındır. Yəni cinsi əvvəlcə müəyyən olmur, amma ağlayırsa qadındır 100%. Xeyr. Xeyr, elə deyil. Nar komandası yerinə əyləşir, Göyçay düşünür. Yox, göz yaşı var. Bəzən artıq, baxamsan. Bəzən. Əksinə olar.
Göyçay komandası, doğru cavabınız aprel, may və iyun ayının çempionu da sizə edəcək. Fatih, mümkündürsə Cavidan Aziyevsin təkrarlayayım. Tam sakitlik, Cavidan. Düz yanınıza gələrəm. Komandanız sizə bu andan sonra kömək edə bilməyəcək. Heç kəs kömək edə bilməyəcək. Əgər kimdənsə mən nəsə eşitsəm, siz Göyçay komandasının əlindən qələbəsini alırsınız. Bayaqdan azar keçdi etdiyiniz komandadır. Hamburg Universitetinin professorları belə bir təcrübə keçiriblər. Onlar kompüterdə düzəldilmiş cinsi bəlli olmayan insanların şəkillərini digər insanlara göstəriblər. Bəzi şəkillərə göz yaşları əlavə olunub. Bəs bu təcrübədə alimlər hansı gözlənilməz qənaətə gəliblər? Bəlkə biz də tərsinə deyəmsə versiyamız yoxdur. Ağlayanları kişi deyiblər, əmin feministlər dostlar. Ağlamayanları. Deyiblər ki, ağlayanlar kişilərdir. Niyə? Redaktorlarımız. Tam sakitdir. Redaktorlarımız mənə işarə edir. Cavidan, bir dəqiqə sakit olun. Bir dəqiqə, sakit olun. Axı mən sizə ən yaxın adam idim. Tam sakit olun. Mən hər şeyi görmüşəm. Mən hər şeyi görmüşəm. Mən sizə baxırdım. Siz mənə baxırdınız. Və hətta sizə kimsə kömək edibsə də, o sizə kömək edə bilməyib. Amma cavabınız deməli, doğrudur yoxsa yox, əziyyət çəkməyin. Doğrudur. Təbrik edirəm. Göyçay komandası bu döyüşün qalibidir. Təbrik edirəm. Cavid Məmmədov, Sevda Həmidova, Səmid Hacıyev, İskəndər Süleymanov, Cavidan Hacıyev və komanda kaptanı Surxay Əlizadə bu döyüşün qalibidirlər. İyun ayının çempionları bilindi. Göyçay komandası. Təbrik edirəm və komandaya baş sponsorumuz NAR bu ayın qaliblərinə yeni, daha da yüksək nailiyyətlər arzu edərək onlara 3 aylıq full 29 paketləri və qızıl nömrələr hədiyə edir. Mən bir daha deyirəm. Məhz bu ayın çempionları, onlar yenə də Narkubok uğrunda mübarizə aparmağa haqları olduğunu sübut etdilər və bu haqqı olan əlindən alan olmadı. Müstəqil hakimlərimizə bugün bizimlə olduqlarına görə təşəkkürlər. Ringdə sizinlə mən idim Fatih və bir həftədən sonra görüşərik. DJs took pills to stay awake and play for 7 days. Красного яблока заката, облака из неведомой страны нас душат и опять бегут куда-то. Облака, белогривые лошадки. Облака, что мчитесь без оглядки. Не смотрите вы, пожалуйста, звезд на небо склон.